Dövlət Gömrük Komitəsinin yeni elektron xidmətini qarşılayır. Yeni xidmət hava nəqliyyatı vasitəsilə səyahətləriniz zamanı gömrük sərhədini daha asan və sürətli keçməyinizə şərait yaradacaq. Sərnişinlər üçün sadələşdirilmiş bəyannamə elektron xidməti vasitəsilə xaricə apardığınız və ya gətirdiyiniz malları artıq öncədən internetə çıxışı olan istənilən məkandan e-Customs portalı, Smart Customs mobil tətbiqi və gömrük sərhəd buraxılış məntəqələrində quraşdırılan köşklər üzərindən bəyan edə bilərsiniz. Yeni xidmət valyuta və nəqliyyat vasitələrini də onlayn qaydada bəyan etməyə, bəyannamələrinizin statusunu və güzəşli limitinizin hədlərini izləməyə, gömrük ödənişlərini onlayn qaydada həyata keçirməyə də imkan verir. Azərbaycan dili ilə yanaşı ingilis, rus dillərində də təqdim edilən xidmətdən xarici vətəndaşlar da istifadə edə bilərlər. Yeni elektron xidmət sərnişinlərin sərhəd keçmə proseslərinin asan və sürətli şəkildə reallaşdırılmasına, vətəndaş məmur təmasının minimuma indirilməsinə, rahatlığın, şəffaflığın və məmnunluğun artırılmasına şərait yaradacaq.